Keçmiş məcburi köçkünlərə verilən aylıq müavinətinin artırılması müzakirələrə səbəb olub. İddia edilir ki, Qarabağ probleminin həlli bu məsələni gündəmdən kənaralaşdırıb. Milli Məclisin Əmək və Sosial Siyasət Komitəsinin üzvü Əqil Məmmədovsa açıqlamasında deyib ki, məcburi köçkünlərə verilən vahid aylıq müavinətin hazırda artırılması ilə bağlı səslənən fikirlər əsassızdır. Deputat bildirib ki, narahatlığı əsas yoxdur. Bu məsələyə baxıla da bilər, baxılmaya da. Müəyyən məsələlər var ki, bunları ardıcilliqla, mərhələli şəkildə həyata keçirmək lazımdır. Birdən birə desək ki, bütün sahələr üzrə artımlar edin, bir az uyğun gəlməzdi. Keçmiş məcburi köçkünlərin aylıq müavinətlərinin artırıb artırılmaması ilə bağlı heç bir rəsmi açıqlama yoxdur. Ola bilər ki, cənab prezident bəlkə də 1-2 ay sonra bu məsələyə toxunsun. Əvvəllər də bu barədə müzakirələr olmuşdu ki, məcburi köçkünlər atababa yurdlarına qayıtdıqdan sonra bir neçə il vahid aylıq müavinətlərini alacaqlar. Ölkə başçısı artıq bununla bağlı anons verib Yəni vahid aylıq müavinətinin dərhal kəsilmə ehtimalı hələlik yoxdur. Düzdür, müəyyən məqamlar bunu göstərir ki, ola bilsin torpaqlarımızın işğaldan azad edilməsi müavinətin artırılmamasına təsir eləyib. Amma bunu biz fikirləşirik. Ölkə rəhbərləri sabah hansısa dəyişiklik eləyə bilər. MÜZİK